Prezident İlham Əliyev işğaldan azad olunmuş ərazilərdə Müdafiə Nazirliyinin həqiqi hərbi xidmətidən hərbi qulluqçularının aylıq vəsif və maaşlarına prezidentin əlavəsini müəyyən edilməsi haqqında sərəncamı imzalayıb. Sənədə əsasən, xüsusi təyinatlı qüvvələrdə və əməliyyat briqadalarında xidmət edən hərbi qulluqçular istisna olmaqla, sosial müdafiələrini gücləndirmək məqsədi ilə sərəncamda nəzərdə tutulan hərbiçilərin aylıq vəsif və maaşlarına 2021-ci il iyulun 1-dən prezidentin əlavəsi müəyyən edilir. Əlavə hərbi pulovçuların hərbi xidmət müddəti və xidmət yeri nəzərə alınmaqla aylıq vəzifə maaşlarının 20-60 faizi həcmində 5 il müddətində Müdafiə Nazirliyi tərəfindən ödəniləcək.